bütün repertuarı değişmişim misalim. Biraz tərzdə də fərqlik var. Bütün tərzi değişmişim. Artıq bax görürsüz uşaqlar məsəl üçün burada musiqiçilər əyləşib. Mən dünən uşaqlara hamısına yazdım ki uşaqlar mən canlı istəmirəm. Artıq istəmirəm. Mən yadındadır yoxsa yox İslam mənim rəhmətə gedəndən sonra fikirləşdim ki mən muğam oxumaq istəmirəm ay bala. Ürəyim istəmir də. Düzdür bütün burada olan sağ olan müəllimlərimə də salamlayıram buradan. Yəni həyatda olmayanlar da o vaxt İslam müəllimindən sonra hamısı deyirdilər ki, sən davam elə, səndə potensial, məsəl üçün də, səndə bu imkan var. Bu arada el şənliklərində oxuyursan, ara sıra izləyirəm, çox güzəl aldım. El şənliklərində indi bir də görürsən ki, daim elə əl çəkmirlər, deyirəm, hə, yaxşı. Amma repertuarımda ürəyimlə keçmir, yəni istəyirəm. Tam estradaya köklənmirsən bu aralar. Demək olar ki, hə. Gözəl alınır.